stadionun bərpası ilə bağlı kompleks tədbirlərin görülməsi bizə imkan verəcək ki, qısa müddət ərzində Ağdamı yenidən quraq, yaradaq. Bugün Ağdamın gələcək inkişafı ilə bağlı çox önəmli addımlar atılmışdır. Bir neçə təməl qoyma mərasimi keçirilmişdir. Hesab edirəm ki, qısa müddət ərzində görülmüş işlər yaxın gələcəkdə konkret nəticələrə gətirib çıxaracaq. Bunu Prezident İlham Əliyev fevralın 13-də Ağdam Cümə Məscidində görülən bərpa restavrasiya işlərinin gedişi ilə tanış olduqdan sonra çıxışında deyib. Dövlət başçısı Ağdam şəhərinin gələcək inkişafı ilə bağlı planlardan, yaşayış binalarının tikintisi və iş yerlərinin açılmasına dair layihələrdən danışarkən Azərbaycanın iş adamlarına da çağırış edib. Prezident İlham Əliyev qeyd edib ki, özəl sektorun təmsilçiləri bu işlərdə fəal olmalıdırlar. Sitat: Azərbaycan iş adamlarına da mən bu gün burada Ağdam Cümə Məscidinin önündə çağırış edirəm ki, gəlsinlər həm Ağdama, həm də azad edilmiş bütün digər ərazilərə sərmayə qoysunlar, vəsait qoysunlar. Çünki bu gün Azərbaycanda biznes üçün, sahibkarlar üçün çox gözəl şərait yaradılıb. Dövlət sahibkarları dəstəkləyir və həm mənəvi siyasi dəstək verilir, eyni zamanda güzəştli kreditlər verilir. Əlbəttə ki, bölgələrdə infrastruktur layihələrinin icrası sahibkarlıq üçün də gözəl imkanlar yaradır. Ona görə Azərbaycan sahibkarları gərək azad edilmiş torpaqlara gəlsinlər və burada müəssisələr qursunlar, iş yerləri yaratsınlar. Biz azad edilmiş torpaqları ancaq bu yolla tezliklə canlandıra bilərik. Əlbəttə, dövlət öz tərəfindən lazımi addımları atır və atacaq. Ağdam şəhərinin baş planı hazırlanıb, baş plan əsasında işlər görülür. Əlbəttə ki, özəl sektorun nümayəndələri bu işlərdə fəal olmalıdırlar, deyə dövlət başçısı bildirib.